Salam olsun əziz və böyük Türk millətim. Salam olsun MKTV izləyicilərimiz. Salam olsun Mustafa bəy sizə. Demək, bugün məni maraqlandıran və bəzi bilgilər əldə etdiyim sorular var, konular var. Onlarla əlaqədar bu videonu çəkirəm. Son bir həftə ərzində Türkiyəmizə 5 dəfə saldırılması, İHA'ların, Libya'dan gələn genelkurmayların, Ankara'dan qalxan uçakın, özel uçakın düşürülməsi və 11 Kasım'da Azərbaycandan qalxan Türk Silahlı Qüvvətlərinin kargo uçağı C-130'un Gürcistan sınırına düşməsi, 20 şəhidimizin verməsi, Allah hamısına rəhmət eləsin. Bəzi olaylar həm də üzərimizə gələn geosiyasi oyunları xalqıma və millətimə çatdırmaq istəyirəm. Demək, bu dəqiqə geosiyasi oyunlarda Orta Doğu dediyimiz bölgə və Anadolu'da əsas hədəf Türkiyəmizdir. Azərbaycanın da üzərində böyük oyunlar oynanır. Şimal və cənub tərəfdən və Zəngəzur yolu üzərində qarşıda çox sular isinəcək. Çünki burada Amerikanın Ermənistan ərazisindən keçən 43 kilometr Trump yolu deyilən yolda nə Rusiya, nə İranın razılaşması yoxdur. Yəni bunlar hər cürə təzyiqlərə, baskılara əl atacaqlar. Yaxında da Paşinyanın seçkiləri gəlir. Burada olaylar tam başqa olacaqdır. Və Türkiyəmizin bu günləri geosiyasi arenada, Balkanlarda, Afrikada, Suriyada, Orta Doğuda, Irak'ta, Qafqazda, Türkistan bölgesinde olması çox gücləri qorxuya salır. Və son İsrail, Yunanistan, Güney Kipris, Rum kəsimin ittifaqı və açıq-açığına da elan etməkləri ki, Türkiyə bizim hər üçümüzün də düşmənidir. Bu olaylar həm Ege dənizindən Xəzər dənizinə olan projenin, Abraham Alyansın projenin bir parçasıdır və Ege'də olan qaz enerji yataklarının tam İsrail tərəfindən ələ keçirilməsidir. Mən önceki çıxışlarımda da demiştim, yazılarımda da yazmışdım. Kuzey Kipris Türk Cumhuriyetində təhlükə var Rum kəsimi tərəfdən. Və bu qarşıda da görsənəcəkdir. Çünki artıq Rum kəsimi tərəfi demək olar ki, İsraildir. Artıq İsrailin tam əlindədir Rum kəsimi tərəfi. Buna diqqət etsək, Katardan gələn qaz kəmərini Kipris üzərindən Yunanistan'a, Yunanistandan da İsrail hava limanına çıxardaraq oradan Avropaya satışını saxlamaq istəyirlər və trilyardlarla dollarlar qazanmaq istəyirlər. Burada qazanc var. Və Mavi dənizdə dediyimiz Ege dənizində 434 milyard dollarlıq qaz enerji yataqları var. Qaz tapıntısı var. Her şey bunun üstündedir. Fransa orada, İngiltere orada, Amerika'nın 7 dənə üstü var. Bakın, Suriye'de dönənləri Sayın Dişləri Bakanı Hakan Fidan'ın Suriye Dişləri Bakanı'nın bir yerde pres konferansı verərkən, mətbuat konferansı verərkən sözünün kəsilməsi, vaxtın durdurulması bu Türkiye Cumhuriyetimizin diplomatisini aşağılamaq deməkdir. Və heç də orada Hakan Fidan'dan da üzr istəyən olmadı. Bu bizə qarşı atılan kirli addımlardan biridir. Libya'dan gələn, Trablus'tan gələn genelkurmay başkanları üst kat nədən özel şirkətdən kirələnmiş uçaqla gəldilər. Və həmin şirkət, həmin uçaklar Yunanistan qeydiyyatında olmuş. O uçağın hosteli de Yunanlı olmuş. Neden Milli Savunma Bakanlığı və yaxud da Dişləri Bakanlığı bunlara bir uçak verməmiş, gətirməmiş? Və yaxud yola salanda bunları öz uçaklarla yola salmırlar. Kirələnmiş şirkətin bir uçakla yola salırlar. Və indi o istintaq gedir.
hadisə nətər olubdur. Yəqin istintaqın nəticəsini deyərlər. Ancaq Türk Silahlı Qüvvətlərinin C-130 kargo uçağının Gürcistan sınırında düşməsi və 20 dənə şəhidimizin, Allah onlara rəhmət olsun, peşəkar uzmanlarımızın hamısını bir təyyarəyə dolduraraq şəhid edilməsi və qara qutunun açılmaması və xalqa bildirilməməsi, günahkarların tapılmaması çox suallar çıxır. Nədən? Nədən bu günləri DEM partilər, Hudaparlar, Kürtçülər Türkiyəmizə, Türk millətinə qatil deyirlər. Türk Silahlı Qüvvətlərinə qatil deyirlər. Bunlara Cümhuriyyət savcıları niyə soruşturma açmır? Hudaparın başkanı anıt qəbrini, kurucu öndərin qəbrini deyir ki, tuvalet edəcək. Niyə buna Cümhuriyyət savcıları iş açmır, soruşturma açmır? Nədən? Nədən Qaradəniz üzərindən ancaq Türk gəmilərinə saldırırlar? Orada Yunan gəmisi də Rus petrolunu və Rus qazını daşıyır. Yunan gəmisini niyə İHA'larla saldırmırlar? Nədən Türkiyə gəmisinə saldırırlar? Ona görə ki, Türk gəmisi savaşa sürükləyirlər. Və bu Avropalıların, İngilislərin, yəni həm Anglo-Saksonların, həm Siyonistlərin bir fikir var. Türk gəmisi savaşa soxmaq. Özü də Rusya ilə. Rusya ilə savaşa soxmaq. Bunlar ancaq bunun üstünde çalışırlar. Eyni Birinci Dünya Savaşındakı kimi. Eyni piyonlar, eyni güclərdir. İçərdən də həmin eynilərdir. Piyonları. Rum, Yunan, Erməni, Kürtçülər, radikalçılar, İslamçılar həmin eynilərdir. Nədən bunların sözünün səsini kəsən yoxdur? Amma bir Orxun Özəllərimiz bir söz demişdi, götürülə cəzaevine atdılar. Bunlar qurucu öndərimizə, Türkiyəmizə, Türk millətinə, Türkiyə Böyük Millət Məclisində qalxıb da Türk Silahlı Qüvvətlərinə qatil deyirlərsə də, həm də deyirlər üzr istəməlisiniz. Bunlara bir soruşturma açan yoxdur. İndi sizə bir bilgini vermək istəyirəm. Düzce ilçəsində başsavcılığın koordinasiya etdiyi və 23 ay yürüdüldüyü operasyon aparıldılar. İstanbul'a burada qeyd eləmişəm 46.655 ədəd tapanca soxacaqdılar. Daha doğrusu soxmuşdular. Operasyonda polis, jandarma heyəti bunu ələ keçirdi. 46.655 ədəd tapanca. Bu nəyə görədir? Bu silah qaçaqçılığı deyil. Bu PKK'nın əgər Türkiyəmizə dışarıdan bir saldırı olarsa da, ya Suriye'de, ya Yunanistan'la, ya İsrail'le, mesela, içeride PKK'çılar ve PKK simpatizləri, o çeteler, iç savaşa sürükləmək üçündür. Bu tapancalar onun üçündür. 46.655 tane tapanca gətirilmiş. Kime gətirilmiş bu? Sokak çetelerine o boyda silah lazımdır. Onların özlərinin bir iki tane silahı var. Ve bu uyuşturucuyla operasyonlar başlayıb, o doğrudur. Uyuşturucunun 95% PKK'çılardır Türkiye'de o ildə. Bütün uyuşturucu şeylərə baxan PKK'çılardır. Onun da parası PKK'ya gedir. Bu günləri Suriye'de biz arazi bütövlüğünü istəyirik, bütünlüğünü istəyirik. SDK'nın, yani PKK'nın Suriye Milli Ordusu integrasiyası bu olmayacaktır. Çünkü silahı onlara Amerika verirdi. İsrail de Amerika'nın piyonudur. Netanyahu'nun dediği sözler Amerika'nındır, Pentagon'undur. Onlar demir, Netanyahu deyirlər, sən denəcək. Və Türkiyə Cümhuriyyətimizə qarşı çıxışları ki, imperiya qurmaq fikirlərindən vaz keçsinlər, odur, budur. Bunlar hamısı bu təhdidlər Amerika'nındır. İsrail'in əlinlə dezdirirlər. Netanyahu kabinetinin əlinlə dezdirirlər. Məsələ budur. Hər şey açıq aydındır. Əziz və böyük Türk millətim, bu son olaylar, bu 40 gün içində baş verən Türkiyəmizə qarşı olan olaylar mənə
bir Türk milləti kimi, Türk millətçisi kimi çox üzgünəm. Baxın, bunlara qisas cavabı verilməsə, bax buradan deyirəm, kim necə başa düşsün. Bu uçakları saldıranlara, bu olaylara, gəmilərimizin vuruldurulmasına, Ankara yaxınlığında İHA-SİHA'nın vurulub salınmasına, hansı ki Roketsan'a tərəf gedirdi. Bunlara qarşı qisas cavabı verilməsə, hər gələn Türkiyəmizi vuracaq gedəcək. Necə ki, İraq Bərzani, Kürdistan Şirnaka gəldi, uzun namlı silahlarla girdi, çıxdı, hələ bir getdi, oradan da bir minnət qoydu, ofisindən də bir Bağçalıya söz dedi, laf dedi. Əlbəttə deyəcək. Çünki vaxtilə Türkiyə qorudu onları. Saddamın qətilyanından. Türkiyə çörək verdi, Türkiyə su verdi. Bugünkü İraq Kürdistanı, Bərzani Kürdistanı. Bugünkü AKP iktidarı istihbaratına kimi qurdurdu. Peşmərgəçiləri kimi hazırladı. Yollarına kimi çəkdirdi. Camilərinə kimi, xəstəxanalarına kimi etdi. Bu da bunların sağ ollarıdır. Əziz millətim, öz millətini sevmək, öz xalqını sevmək bu qədər zor mu şeydir? Bir-birimizi bərk tutmaq, bir-birimizi istəmək, dövlətini, millətini, xalqını sevmək zor mu bir şeydir bunlara? Bu dövlətin üst qatında oturanlara deyirəm. Bizdə də Azərbaycanda Ramiz Mehdiyev olanları, Kalon 5 olanları, hələ bunun istintaqı gedir. Nələrin çıxmağı, Rusların adamlarının Elmlər Akademiyasında, universitetlərdə, professorlarda hamısı hələ bunlar da içimizdə bir xainlik edirlər, bu şərəfsizlər. Yəni, bugün Türk dünyasında ən çox üzərimizə gələn bir Azərbaycanın üzərinə gəlirlər, bir də Türkiyəmizin üzərinə gəlirlər. Və buradan son olaraq da bir söz deyim, son vaxt BBC, Azadlıq, bu Sorosçular, Siyonist televiziya kanalları xalqımızın beynini, cahil insanların beynini yuyurlar ya qızışdırırlar ki, Türkiyə Cümhuriyyəti ilə İsrail savaşsa və yaxud Yunan savaşsa, Azərbaycan kimin yanında duracaq? Yəni, Azərbaycan zor durumda qalır. Çünki İsraillə də strateji əməkdaşlıqdır, Türkiyə ilə qardaşıq. Buradan hər kəs eşitsin. Azərbaycan dövləti də, xalqı da, Türkiyə Cümhuriyyətimizə kimsə saldırarsa və yaxud da Türkiyə Cümhuriyyəti kimsə savaşa başlayarsa, Azərbaycan Türkiyə ilə omuz-omuza durub kəfənlə bir yerdə. Bütün dünyaya qarşı duracaq. Kimsə bizim strateji əməkdaşımız ola bilər, paramızı verir, silahımızı alır. Amma Türkiyə bizim qardaşımızdır. Onun kimi də Azərbaycana saldıranda Türkiyə olacaq, Türkiyə kimsə saldırırsa Azərbaycan yanında olacaq. Bunu hər kəs kafasına iyi soxsun. Və kimsə bölücülərə deyirəm, nə Azərbaycanda Rusiya dəstəkli bir dəqiqə gənə başlayıblar etnik millətləri qızışdırmağa, içimizdəkiləri. Orada Moskvada artıq propagandalar başlayıb, nə də Türkiyəmizdə. Bu bölücülər ağılları başına yıxsınlar. Vaxtınız az qaldı. Siz Türkün qəzəbini görəsiniz. Dövlət, millət, xalq nədir? Sizə başa salacaq. Allah Türkü qorusun və ucaltsın. Nə mutlu Türküm deyənə.